Cəlilabad sakininin həyətindən çoxlu sayda çətənək yolları aşkarlanıb. Daxil olan məlumat əsasında rayon polis şöbəsinin əməkdaşları tərəfindən Qarazəncir kənd sakini Rəşid Qasımovun həyətyanı sahəsinə baxış keçirilib. Baxış zamanı həyətyanı sahədən aqrotexniki qaydada becərilən 139 ədəd narkotik tərkibli çətənək yolu aşkar edilib. Çətənək yolları kökündən çıxarılaraq hal şahidlərinin iştirakı ilə maddi sübut kimi götürülüb. Rəşid Qasımov istintaqa verdiyi ilkin ifadəsində bu bitkinin toxumunun Ağdam rayonunda gedərkən yol kənarında yabanı halda biten çetenek yollarından yığdığını bildirib. Saxlanılan şəxs narkotik tərkibli bitkinin şəxsi istifadəçisi üçün becərdiyini desə də külli miqdarda olması bunun satış məqsədi ilə də əkildiyini deməyə rəvac verir. Faktla bağlı Cəlilabad rayon polis şöbəsində cinayət işi açılıb araşdırmalar davam etdirilir. Qarazəncir kəndində yaşayan Qasımov Rəşid Əvəzoğluna məxsus evin həyətyanı sahəsindən 139 ədəd ümumi çəkisi 5200 qram olan tərkibində narkotik maddələr olan çətənək kannabis aşkar edilərək götürülmüşdür. Faktla bağlı tərəfimdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 237.2.3-cü maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaqı davam etdirilir.